Hörümçək adam və zamanın sükutu nağılı. New York heç vaxt yatmır, amma bir çərşənbə axşamı saat tam 03:00-da hər şey dayandı. Peter Empire State binasının təpəsində oturub aşağı baxanda gördü ki, taksilər yolda donub. Havada uçuşan quşlar asılı qalıb. Hətta insanların nəfəsi də havada buxar kimi donub. Peterdən başqa hər kəs və hər şey donmuşdu. Birdən qulağına bir səs gəldi. Səncə dünya sən olmadan da xilas ola bilər? Bu Mistero deyildi. Bu daha qədim və güclü bir düşmən, zamanın taciri idi. O bütün şəhərin zamanını oğurlayıb kiçik bir qum saatına doldurmuşdu. Peter şəhərin içində hərəkət etməyə başladı. Amma tor ata bilmədi, çünki hava da donmuşdu. Tor havada irəli getmirdi. O məcbur oldu ki, donmuş maşınların üzəri ilə tullansın, donmuş yağış damcılarına basaraq yuxarı dırmaşsın. Bu sanki dünyanın ən böyük və ən çətin tapmacası idi. Peter Times Square-ya çatanda zamanın tacirini gördü. O nəhəng bir saatın üzərində oturub insanların itirilmiş anlarını kolleksiya edirdi. Tacir dedi: "Peter, mən zamanı dayandırdım ki, sən dincələsən. Həmişə qaçırsan, həmişə kimisə xilas edirsən. Bax, indi heç kimin sənə ehtiyacı yoxdur. Sərbəstliyini yaşa." Peter bir anlıq dayandı. Həqiqətən də heç bir cinayət yox idi. Heç kim təhlükədə deyildi. Amma sonra o donub qalmış bir uşağa baxdı. Uşaq əlindəki dondurmanı yerə salmışdı və dondurma havada asılı qalmışdı. Peter başa düşdü ki, zaman hərəkət etməsə, nə kədər olar, nə də sevinç. Peter bütün gücünü toplayıb tacirin əlindəki qum saatına tərəf atıldı. Torları işləmirdi, ona görə də o fizik qanunlarını xatırladı. Özünü bir binadan digərinə zərbə ilə itələyərək canlı mərmi kimi saatın üstünə düşdü. Saat parçalandı. Bir saniyə içində taksilərin siqnalları yenidən eşidirdi. Yağış damcıları yerə düşdü. Uşağın dondurması asfaltın üstünə pıqq elədi. Peter yenidən göydələnlərin arasında tor ataraq uzaqlaşdı. O artıq başa düşmüşdü. Yorulsa da, qaçsa da həyatın gözəlliyi onun dayanmadan axıb getməsindədir. Bəlkə elə zaman donmuş qalsaydı, o bütün ömrü boyu heç bir düşmənlə vuruşmadan sakit yaşayardı. Amma o çətinliyi seçdi. Bugünlük də bu qədər əziz dostlar. Sabah eyni saatda Naranın nağıllarında